Hicretin 61. ili Məhərrəm ayının 10-unda dərd və bəla mənasını daşıyan Kərbəla səhrasında İslamın əziz peyğəmbəri Həzrət Muhammed Səlavatullahın sevimli nəvəsi İmam Hüseyn əleyhissalam tarixdə bərabəri olmayan zülm və sitəmlə şəhid edildi. Xəlifə Yezid ibn Muaviyyə və onun tərəfdarları İmam Hüseyn əleyhissalamı pak ailəsi ilə birlikdə amansızcasına qətlə yetirəndə elə bilirdilər ki, peyğəmbər nəslini yer üzündən silirlər. Lakin Allahın təqdiri ilə İmam Hüseyn əleyhissalam ölmədi və əsrlər ötdükcə Ya Hüseyn sədası zülmü və sitəmi yuyub aparan haqq selinə çevrildi. مسيرة عاشوراء في أهم شوارع لندن. شهادة صفا و از اونا لطف خدا و از که تا کرب و بلا و بیت تفل رو از در من کی به زبان آمده The streets of the ancient city of Zaria. They were all united in mourning the martyrdom of Imam Hussein and 72 of his companions. تشنه لبلار شیریانا انهار رزوان اشهر شگابت غیر از حسین عبد الله یا زهرا خالص حسینا حق و حقیقت حسین معنی غیرت حسین اسمت بیعت اونا قربت Azərbaycan xalqının İmam Hüseyn əleyhissalama olan məhəbbəti nə dünənin, nə 50 il öncənin, nə də 100 il əvvəlin işidir. Bu torpaqlarda yaşayan xalq 1300 ildən artıqdır ki, böyük eşq ilə Həzrət Muhammed Səlavatullahın əziz nəvəsi İmam Hüseyn əleyhissalamın və onun pak əhli beytinin sevincinə sevinir, kədərinə isə kədərlənirlər. Ey dərdpərvəri ələmi Kərbəla Hüseyn, Vey Kərbəla bəlalərinə mübtəla Hüseyn, Qəm parə-parə bağrını yandırdı dağ ilə, Ey laləyi hədiqəyi Ali Əba Hüseyn, Dövri fələy içirdi sənə kasə-kasə qan, Ey təşnəyi hərarəti bərqi bəla Hüseyn. Yad et Füzuli, Ali Əba halın eylə ah, Kim bərqi ah ilən yaxulur, Hirməni günah. İmam Hüseyn əleyhissalam Allah yolunda qətlə yetişib, dərəcəyi şəhadəti dərk etməklə böyük rütbəyə nail olubdur. Hükamayı İsnəşşəriyyə deyirlər ki, İmam Hüseyn əleyhissalam bir mərdanə və qeyrətməndi vücud idi. Əlində qılınc Allahın düşmənlərinin müqabilində cihad elədi və Yezidə biyyət etməyi qəbul etməyib, mərdanəliklə dərəcə-i şəhadəti dərk etdi.
Mirzə Fətəli Axundov. Min illərdir ki, müsəlman kütləsi Məhəmmədin ən sevimli nəvəsi İmam Hüseynin işgəncəli ölümü günü matəm yürüşü keçirir. Və ən dəhşətli şəraitdə düşmənlərin əlinə keçən Hüseyn və onun ailəsinə məhəbbət və rəğbət əlaməti olaraq bu və ya digər yolla bu hadisələrə öz münasibətlərini bildirirlər. Bu, öz gücsüzlüyünü bilərək Həzrət Muhammed Salavatullahın qanunlarını pozan, hamını və hər şeyi qızılı almaq istəyən Yezidə qarşı mərd-i mərdanə çıxış etmiş adamın həyatından bütöv bir faciədir. Nəriman Nərimanov. Kərbəla padşahının adını eşidən kəs dərhal o əza məclisinə matəm saxlar. Matəm məclisində başına döyər. Həmin məclisdə şah ilə qəda arasında fərq olmaz. Ey ürək, sən bir anda bu müsibətdən qafil olma. Cəza günündə onun şəfaətindən başqa heç bir mükafat yoxdur. Hüseyn Cavid. İşte iki gün sonra misli gələcək olan bir gün. Aşura. Yar və ənsari qırılmış yalnız bir imam. Düşmən çox, aman yox. Ərsə təng, ölüm müəqqəq. Buradan qurtarmaq üçün yalnız bir vasitə var. Tövbə və iltica. Bizim indiki tələqqilərimizcə, buradan çıxılacaq yol mövcud olduğu halda imam ölümünə razı olur. Bidət etmək cismən ölür, fəqət ruhən diri olduğunu isbat edir. Azərbaycan Demokratik Respublikasının banisi Muhammed Əmin Rəsulzadə. Dünyanın hər bir yerində olduğu kimi, Azərbaycanda da Məhərrəm ayının girişi ilə yas və əza məclisləri qurulur. Kərbəla şəhidlərinin hörməti düz 2 ay müddətində anılır. Bu zaman kəsiyində xalqımız toy və şadlıq məclislərini tərk edib, tez-tez məscidlərdə qurulan yas mərasimlərində iştirak edirlər. İmam Hüseyn aşiqi. Yəni belə deyək də, İmam Hüseyn tək İslam üçün deyil, tək şiələr üçün deyil, bütün dünyaya bir nümunə göstərdi. Yəni biraz sentimental sual verirsiniz, kövrəlirəm bu barədə danışanda. İmam Hüseyn İslamın bu günləri Azərbaycanda deyil, dünyada yaşaması üçün özünü, 3 aylıq körpəsini qurban vermişdi. Kərbəla hər gün davam edir. Necə deyərlər, hər gündə aşuradır. Və cəmaatın indiki vəziyyəti üçün İmam Hüseyin qiyam eləmişdir. Şərt o deyil, 1400 il bundan qabaq Yezid. Elə yenə də Yezidlər də var, Muaviyələr də var. Onların yasını tutmaq vacibdir və hər insana məsləhət görərəm ki, bu mühərrəmçiliyi lazımı şəkildə qorusunlar. O qətil günündə ki, o gözümüzdən yaş çıxır Allah üçün, İmam Hüseyin üçün. İnşallah ki, Allah bizə mükafatını verər. Onun göstərdiyi şücaəti, göstərdiyi dəyəri göstərmək lazımdır. O gündə şəhadət günüdür. Biz hətmən o gündə gərək öz dinimizi əda edəyək o imam namaza görə. Ona görə o günü gərək biz əzadarlıq edəyək. Aşura günü İmam Hüseynin qətlə yetirdiyi gündür. 50-55 yaşında olardı belə. Yanındakı 72 tərəfdaşına səhrada qətlə yetirilmişdi. 7-ci əsrdə olmuş bir hadisədir. Yəni Peyğəmbərimizin nəvəsini qətlə yetiriblər. Din yolunda şəhid olmuş bir insandır. Gəldim bu şəhərə vardır əsası. Əzdi ölənlər tutardı yası. Kərbəlaya qurbanı ağam Abbası çağırır haraya qurtara məni.
Şiaların əqidəsi budur ki, İmam Hüseynə əza saxlasınlar. Allahın Peyğəmbəri Həzrət Muhammed Səlavatullah buyurub, Hüseynə gəldikdə o məndəndir, o mənim oğlum və balamdır. O, qardaşından sonra insanların ən yaxşısıdır. O, müsəlmanların imamı, müminlərin başçısı, aləmlərin Rəbbinin xəlifəsi, kömək istəyənlərin köməyi, pənah axtaranların pənahı və Allahın bütün yaratdıqları üçün hüccətidir. O, cənnət cavanlarının başçısı və ümmətin nicat qapısıdır. Onun əmri mənim əmrim və ona tabi olmaq mənə tabi olmaqdır. Kim ona itaət etsə, məndəndir. Və kim ona qarşı itaətsizlik etsə, məndən deyil. Hüseynə aşıqam, mən gərək həq yolun gedəm. Hüseynə aşıqam, mən gərək həq yolun gedəm. Cəhadə gəlmişəm, Tahərəmdən difa edəm. Çıxar fələklərə, vangə ya Zeynəbim mənim. Həmasə səngərində dilavər mücahidəm. Həmasə səngərində Həzrət Muhammed Salavatullah buyurub, Həqiqətən Hüseyn hidayət çırağı və nicat gəmisidir. Vilayətin mutiyyudəm saziyyə